Məpaxam, niyə məhz bu nəfəs texnikalarından məşğul olmağa başladınız? Nəfəs şüurlu şəkildə idarə edilə bilməyəcək təbii bir mexanizmdir. İnsan 2 aya qədər qidasız, 3 gün susuz, bir neçə dəqiqəsi nəfəssiz qala bilər. Yəni bu arada olan nisbət insanın orqanizmində nəfəsin nə qədər vacib olduğunun əsas göstəricilərindən biridir. Deməli, nəfəs insanın nəfəsinə qulaq asarkən onun həyat yolunu müəyyən etmək mümkündür. Əgər insanın nəfəsi ritmdədirsə, düzgün şəkildə nəfəs alıb verirsə, insanın həyat yolu uzundur. Nizamsız şəkildədirsə, çox təəssüflər olsun ki, insanın həyat yolu çox qısadır. Deməli, nəfəs insanın yaşam gücüdür. İnsanın, deməli, nəfəs insanın beyninə və insanın orqanizminə getdikdə, düzgün şəkildə getdikdə, insan çox rahat, sakit və sevinclidir. Ancaq nəfəs insanın orqanizminə düzgün şəkildə getmədikdə, insan nəfəsini düzgün şəkildə almadıqda, deməli, insanda yorğunluq, əsəbilik və xəstəlikləri gətirib çıxara bilir. Deməli, bu nəfəs texnikalarından istifadə edərkən insan öz nəfəsini ritmə salır və bu texnikalar insan orqanizminə çox böyük təsiri vardır. Nəfəs texnikalarından istifadə edərək insan tamamilə xəstəliklərdən azad olur, sağlamlığına qovuşur.